Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalıma xoş gəldiniz. Bu videoda əmək köməkçidən hazırlayacağım dadlı və faydalı şorba reseptini sizinlə bölüşəcəm. Əmək köməkçini doğrayıram. Soğanı xırda-xırda doğrayıram. Tavaya kərə yağı əlavə edirəm. Doğradığım soğanı və əmək köməkçini əlavə edib biraz qovururam. Üzərinə yumru düyü əlavə edirəm. İsti su əlavə edirəm. Duz əlavə edirəm. Yumurtanı çalpaladıqdan sonra üzərinə əlavə edirəm. Şorbaya zövqə görə sarımsaqlı qatıq əlavə elədim. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.